Xoş gördük mənim əzizlərim. Bugün sizlərə mən Ulu Borçalımızın gözəl ellərindən biri olan Faxralı elinin şair oğlu şair Cəlal Faxralı yaradıcılığından 3 bəndlik bir şeir paylaşıram mənim əzizlərim. Şair yazır ki, nəsihət sözlərim qalsın yadında. Düz sözü başına bacar cəm eylə. Var üçün çalışıb üzmə canını. Tamahın həmişə biraz kəm eylə. Bacar hörmət elə, əl tut hər kəsə. Çörəyə möhtacdır, qədrini bilməsə. Elində olarsa bədbəxt hadisə. Elin kədərinə sən də qəm eylə. Cəlalın sözünü sən sanma yalan. Oğrudan, əyridən çalış gend olan. Sağlam canın olsun, halaldan mayan. Günlərin xoş keçsin, ye iç, dəm eylə. Sağ olun dostlar.